Hal-hazırda dövlət bu işi özü araşdırır, hal-hazırda Daxil İşlər Nazirliyindədir, qanunvericiliklə də gedir. Özü öz lazım olan qərarı, qanunları lazım olan şəkildə verib ki, bu günlərində lazım olan qərarlar nədirsə o çıxacaq. O da öz səhvini başa düşəcək, o da öz problemlərini görəcək, həyatda yaşayışda olan problemlər. Və o da öz düzəlişlərini edəcək. Biz də ki, inşallah ki, yəni cəzamız nədə olsanıza hazırlıq.